Rusya'nın da imperialist siyaseti illerdir tarihle komşularına karşı hansı siyaset yürüdü. Artık bütün komşu devletler Rusya'nın bu imperialist siyasetinden bezibler. Rusiyanın daxilində olan respublikaların hamısı əsarət altındadır. Bu fikirləri Kanal 13-ün efirində çıxış zamanı siyasi fəal İlqar Hüseyin bildirib. Daha sonra o əlavə edib ki, Rusiya dünyaya maye qaz satsa da, özünün çox əyalətlərində mavi yanacaq çatışmamazlığı var. Bax, Rusiyanın daxilində necə respublikalar var? Bax, Rusiya hükümeti onlara karşı necədir? Onlar da əsarət altındadır. İndi biz İskeriyanı deyək, Tataristanı deyək, indi başqa hansı ki o respublikaları deyək də. Bunlar inkişaf yoxdur. Niyə parçalanmasın ki? Mən səndən inkişaf eləyə bilmirəm. Mən inkişafa gedirəm. Yəni bunu kimsə qərar vermir ki, bunu idarə eləyən hökumət bunu yəni bu dərəcəyə gətirir. İnsanlar görürlər axı, bu Avropaya da çıxırlar, Qərbə də çıxırlar. İnsanlar görürlər harada necə inkişaf gedir. Amma Rusiyada heç bir inkişaf yoxdur. Rusiya dünyaya qaz satır, heç Rusiyanın çox əyalətlərində qazı yoxdur. Yəni bunu kimsə qərar vermir ki, bunu Rusiya öz siyasəti ilə labirləşdirir. Öz siyasəti ilə. Bax, təcavüz edən ölkə kimdir? Hətta siz bəlkə bir dünən yox, sırağa gün bir material paylaşıldı. Əli silahsız, əsir düşmüş əskəri 3-4 nəfər Rusiya əskəri necə vurur? Rusiyanın da imperialist siyasəti illərdir tarixlə qonşularına qarşı hansı siyasət yürüdü? Artıq bütün qonşu dövlətlər Rusiyanın bu imperialist siyasətindən beziblər. Yəni tarixə baxırlar. Tarixən həmişə Rusiya təcavüz edib. Yəni cinayət törədib. Həm Gürcüstana qarşı, həm Azərbaycana qarşı, Moldoviyaya qarşı, yəni bütün qonşu dövlətlərinə qarşı Rusiya təcavüz edib. Yəni bu imperiyanı qorumaq üçün. Ona görə indi Rusiya ilə müttəfiq olan dövlət Rusiya necə parçalanırsa, o da elə parçalanacaq. Çünki eyni siyasətdir.